Prezident İlham Əliyev əmək pensiyalarının indeksləşdirilməsi haqqında sərəncə imzalayıb. Hazırda Əmək və Əhali Sosial Müdafiəsi Naziri Sahil Babayev jurnalistlərə fərmanı şərh və izah edir. Azərbaycanda olan bütün pensiyaların, bütün pensiyacıların pensiyalarının sığorta hissəsi orta əmək haqqının artımı qədər, yəni 16,6% artırıldı və artıq deməli pensiyacılarımız bu aydan etibarən öz pensiyalarını alan zamanı həm yanvar ayının artımlarını da ala biləcəklər, həm də fevral ayında artımlarını ala biləcəklər. Ümumiyyətlə bu cənab prezidentin bu böyük deməli təşəbbüsü, bu imzaladığı bu sərəncamın əhatə dairəsi çox böyükdür. Pensiyacıların 93%-ini, yəni 1 milyon 120 min insanı əhatə edir və onların hər birinin pensiyasının sığorta hissəsi indeksasiya olunaraq 16,6% artırılır. Yəni əgər bizim dekabr ayının göstəricilərinə görə Azərbaycanda orta pensiyamız 262 manat idisə, artıq bu aydan etibarən orta pensiyamız bütün pensiya növləri üzrə 300 manata qalxır, yaşa görə pensiya növləri üzrə isə 350 manata qalxır. Əlbəttə bu ciddi bir dəstəkdir, pensiyacılarımıza, ölkə başçımızın böyük bir dəstəyidir və mən inanıram ki, bu sosial islahatlar da həm də onu təcəssüm etdirir ki, cənab prezident dəfələrlə bəyan etmişdi ki, bizim siyasətimizin mərkəzində Azərbaycan vətəndaşı durur, insan amiri durur və sosial siyasətimiz davamlı olacaqdır. Məhz bugünkü sərəncam da bu sosial islahatların, sosial siyasətin, sosial deməli dəstəyin, əhaliyə sosial dəstəyinin bir davamını özündə əks etdirir və ötən il başlayan islahatların bir növbəti dalğasıdır. Bununla paralel olaraq deməli fərdi hesablarda olan bütün yığım kapitalının da keçən ilin inflyasiya rəqəminə uyğun olaraq, yəni 2,6% məbləğində indeksasiyası da nəzərə tutulur. Bunun özü də böyük bir addımdır. Bu bir başa onun göstəricisidir ki, bugün işləyən, hələlik pensiyaya çıxmayan insanların da ödədiyi sosial sığorta haqları toplanmaqla yanaşı hər il dövlət tərəfindən indeksasiya olunur, onların məbləğləri artırılır və onların gələcək pensiya təminatı üçün topladığı kapitalın məbləği yüksək olduğuna görə onların pensiyaları da gələcəkdə daha yüksək olacaqdır. Və əlbəttə ki, digər tərəfdən stimul da göstərir. Qeyri-formal məşğulluğun azaldılması, əmək müqavilələrinin sayının artırılmasının önəmini göstərir ki, insanlarımız əmək müqavilələri çərçivəsində fəaliyyət göstərdikcə, əmək müqavilələri əsasında işlədikcə onların sosial sığorta haqları pensiya kapitallarına toplanılır. Dövlət də bunu mütəmadi olaraq indeksasiya edərək onların gələcək sosial təminatını, yəni gələcək pensiyalarının təminatını hazırlayır və gələcəkdə bunları təmin edəcəkdir. Ona görə də bu sərəncamın icrasına dair artıq müvafiq tapşırıqlar verilmişdi. Ölkə başçımızın Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə verdiyi tapşırıq müvafiq olaraq Dövlət Sosial Müdafiə Fondu qarşısında qoyulmuşdur və növbəti ödənişlərdən, yəni pensiya ödənişlərinə 8-10, hər ayın 8-10-u tarixlərində başlanılır. Növbəti pensiya ödənişlərində həm fevral ayının pensiyası ilə yanaşı bütün pensiyacılarımız fevral ayında olan artımları və yanvar ayında olan artımları da əldə edəcəklər. Çünki cənab prezidentin sərəncamında bu indeksasiyanın 1 yanvar tarixindən tətbiq edilməsi deməli təsbit edilmişdir. Ona görə də bizim bütün pensiyacılarımız artıq yanvar və fevral artımlarını növbəti deməli ödənişlərdən artıq ala biləcəklər. Bu siyasət yenə də Azərbaycan hökumətinin sosial sahədə apardığı siyasətin davamlılığını göstərir, sosial islahatların davamlılığını göstərir və ötən il əldə edilmiş nailiyyətlərin bu ildə davamlı olaraq aparılacağının bir göstəricisidir. Ötən il bilirsiniz, Azərbaycanda minimum əmək haqqının və minimum pensiyanın artırılması nəticəsində ölkəmiz alıcılıq qabiliyyəti üzrə MDB məkanında minimum pensiyalar üzrə birinci yerə, minimum əmək haqqları üzrə ikinci yerə çıxmışdı və bu siyasətin nəticəsində ölkədə qeyri-formal məşğulluğun azaldılması, əmək haqqlarının legallaşdırılması, əmək haqqı fondunun genişləndirilməsi istiqamətində də çox ciddi addımlar atılmışdı.
artık cari ilində ikinci ayında belə bir indeksasiyanın, belə bir əhəmiyyətli indeksasiyanın aparılması vətəndaşlarımıza əlbəttə ki çox böyük dəstək olacaqdır. Mən vurğulamaq istərdim ki bu indeksasiyanın yəni 16.6% artımın ümumi maliyyə tutumu 560 milyon manatdan yuxarıdır və bu 560 milyon manat da Dövlət Sosial Müdafiə Fondu tərəfindən il ərzində vətəndaşlarımıza ödəniləcəkdir. Nəzərə alsaq ki, ötən ilki pensiya islahatları ümumilikdə illik 450 milyon manatlıq bir tutuma malik idi. İki islahat birlikdə cari il ərzində pensiyacılarımıza əlavə 1 milyard manatdan artıq vəsaitin ödənilməsi deməkdir. Əlbəttə ki, bu da pensiyacılarımız üçün dövlətin dəstəyinin, Azərbaycan dövlətinin sosial siyasətinin bir bariz nümunəsidir. Təkcə bir il ərzində pensiyacılarımıza ödənişlər 1 milyard manatdan artıq artırılır və bu ödənişləri də yenə də Dövlət Sosial Müdafiə Fondu tərəfindən qarşılanacaqdır və Azərbaycanın dövlət büdcəsi üçün də əlavə bir yük yaratmır. Sərəncam barədə məlumat, qısa vermək istədiyim məlumat bu qədər. Əlavə suallarınız varsa, buyurun, onları da cavablandıraq. Ümumiyyətlə, qeyri-formal məşğulluğun azaldılması istənilən dövlət üçün, istənilən hökumət üçün ən prioritet istiqamətlərdən biridir və qeyri-formal məşğulluq istənilən dünyanın istənilən ölkəsində mövcuddur. Azərbaycanda da bu sahədə qeyri-formal məşğulluğun azaldılması sahəsində silsilə tədbirlər görülür. Həm qanunvericilik baxımından, həm inzibati tədbirlər baxımından, eyni zamanda stimullaşdırıcı tədbirlər baxımından. Mütəmadi olaraq ciddi məlumatlar yayılır, təbliğat aparılır, vətəndaşlarımıza öz hüquqları izah edilir. Çünki əmək müqaviləsi olmadan çalışan vətəndaşlarımız həm sosial təminat hüquqlarından məhrum olurlar, yəni gələcək pensiyalarından məhrum olurlar. Digər tərəfdə isə işlədiyi dövr üzrə sığortaları olmadığı üçün bir çox müavinatlardan, bir çox bədbəxt hadisələr baş verdiyi təqdirdə onlarla bağlı həm tibbi sığorta, həyatın sığortası digər segmentlərdən də məhrum olurlar. Ona görə də birinci vətəndaşlarımıza tam şəkildə bunu izah etməliyik ki, əmək müqaviləsi olmadan çalışan insan öz həyatını, öz əmək fəaliyyətini, öz əmək qabiliyyətini risk altına atmaqla yanaşı gələcək təminatını da itirir. Gələcək pensiya təminatından məhrum olur və Allah uzaq eləsin, həqiqətən bədbəxt bir hadisə olduğu təqdirdə də onun hər hansı bir sosial hüquqları, onun hər hansı bir imtiyazları deməli çox məhdud çərçivəyə düşür. Digər tərəfdən isə onlar işdən azad edilən zamanı işlikdən sığorta haqqını ala bilmirlər. Çünki işdən sığorta haqqı da kifayət qədər ciddi mexanizmdir və əmək müqaviləsi əsasında çalışan, işlikdən sığorta haqqı ödəyən vətəndaşlar işsiz qaldığı təqdirdə 6 ay müddətində aldıqları əmək haqqının bəlli bir faizini, 80%-nə qədərini 6 ay müddətində ala bilirdilər yeni işə düzələnə qədər. Onlar əmək müqaviləsi olmadan çalışdıqda bu hüquqları da itirirlər. Lakin müsbət cəhəti də qeyd edəyək, bu deməli qeyri-formal məşğulluqla mübarizə sahəsində aparılan ciddi tədbirlər həm qanunvericilik çərçivəsində, həm inzibati tədbirlər çərçivəsində, həm verilən güzəşlər çərçivəsində artıq ötən il çox müsbət nəticələr veribdir və il ərzində ölkədə minimum ilkidə əmək müqavilələrinin sayı 11% artmışdı. Təqribən 154 min əmək müqaviləsi, 153 min əmək müqaviləsində artım olmuşdur və sevindirici haldır ki, bu artımın 1/3-ü təqribən 100 mini məhz özəl sektorda olan artımlardır ki, özəl sektorda olan artımların da böyük bir hissəsi məhz legallaşmanın göstəricisidir, məhz əmək münasibətlərinin formal münasibət keçirilməsinin göstəricisidir. Bunun digər bir tərəfi isə əmək haqqı fondunun ciddi artımıdır. Əmək haqqı fondu ölkədə 42%-dən artıq ötən il ərzində artmışdı ki, bu da 3 milyard manata yaxın vəsaitin
cari il ərzində legallaşması deməkdir. Onların müvafiq olaraq sosial sığorta haqlarının ödənilməsi, vətəndaşlarımızın gələcək pensiya hüquqlarının genişlənməsi və cari pensiyaların artırılmasına yönəlir. Yəni, formal məşğulluq vətəndaşın özü ilə yanaşı eyni zamanda cəmiyyət üçün ən önəmli istiqamətlərdən biridir və təsadüfü deyil ki, bütün dünyada qeyri-formal məşğulluqla çox ciddi mübarizə aparılır. Bu, ümumiyyətlə, əmək münasibətlərinin, əmək hüquqlarının qorunması qarşımıza duran əsas vəzifələrdən biridir. İlk öncə vətəndaşın əmək müqaviləsi olmalıdır ki, onun əmək hüquqları düzgün şəkildə təsbit edilsin. Çünki vətəndaş mülkü müqavilə ilə, xidməti müqavilə ilə və ya ümumiyyətlə müqaviləsiz fəaliyyət göstərən zamanı artıq o normativlər əmək məcəlləsi ilə tənzimlənir. Əmək məcəlləsindən tənzimlənməsi üçün, onun hüquqları tam təsbit olunması üçün vətəndaşın işə götürənlə əmək müqaviləsi olmalıdır. Əmək müqaviləsinin və əmək məcəlləsinin tələbinə görə isə gündəlik iş norması 8 saatdır. 8 saatdan artıq işlədilən zamanı hər hansı bir işçi onun ilk öncə razılığı ilə olmalıdır və əlavə ödənişləri onun təmin edilməlidir. Və bunlar da dövlət əmək müfəttişliyi tərəfindən mütəmadi olaraq cəmiyyətə, ictimaiyyətə açıqlanır. Hal-hazırda biz 8 saatlik iş rejiminin riayət edilməsi üçün müvafiq monitoring qrupunu yaratmışıq. Bu monitoring qrupu 2 səvkidə iş görəcəkdir. İlk işi məhz bu sahədə olan şikayətlərin, müraciətlərin araşdırılması, müvafiq tədbirlərin görülməsi, işə götürənlərin məlumatlandırılması, müvafiq xəbərdarlıqların edilməsi, həm işçilərin, həm işə götürənlərin ciddi şəkildə təbliğat aparılaraq bu deməli normaların, bu müddəaların vacibliyi və əks təqdirdə yaranacaq məsuliyyət tədbirləri dair məlumatların verilməsi. İkinci mərhələdə isə səyyar yoxlamalar məsələsi olacaqdır ki, iş yerlərində müvafiq səyyar yoxlamaların təmin edilməsi. Hal-hazırda biz təkliflərimizi hazırlayırıq. Monitoring qrupunun təklifləri hökumətə təqdim ediləcəkdir və hökumətin müvafiq qərarı olduqdan sonra bunları təmin edəcək. Lakin mən burada xüsusi olaraq vurgulamaq istərdim ki, bizim deməli araşdırmalarımız, monitoringimiz çalışırıq ki, biznes mühitinə mənfi təsir göstərməsin. Ona görə də ilk növbədə birbaşa cəza yox, ilk mərhələdə, ilk hallarda xəbərdarlıqların verilməsi, həm işçiyə, həm işə götürənə öz hüquq və vəzifələrinin izah edilməsi və bunların təmin edilməsi, tələbinin onların qarşısında qoyulmasıdır. Əlbəttə, əgər xəbərdarlıqdan sonra hər hansı bir işə götürən bu tələblərə əməl etməyəcəksə, onda müvafiq inzibati cərimə mexanizmləri işə düşəcəkdir. Bir də sual verək. Bütün istiqamətlər üzrə olacaqdır. Çünki əmək müqavilələri təsərrüfat fəaliyyətinin bütün istiqamətlərini əhatə edir. Ona görə də hər hansı bir sahəni xüsusi vurğulamağa ehtiyac yoxdur. Şikayətlərin dinamikasına uyğun olaraq, müraciətlərin dinamikasına uyğun olaraq əlbəttə hansısa sektorlar üzrə daha çox fokuslaşma olacaq. Mahir Məmmədli, Real TV. Prezident İlham Əliyev regionların sosial-iqtisadi inkişafı dövlət proqramının icrası ilə bağlı keçirilən konfransda ictimai işlərə nəzarət və özünə məşğulluqla bağlı tapşırıqlar vermişdi. Bu tapşırıqların icrası ilə bağlı hansı işlər görülür və 2020-ci ilində, 2020-ci ildə də sosial yönümlü büdcə qəbul olunub, bu il ərzində başqa sahələrdə də artımlar gözlənilmir. Ümumiyyətlə qeyd edeyim ki, cənab prezident hər zaman məşğulluq sahəsinə xüsusi önəm verir və Azərbaycanda işsizliyin aşağı səviyyədə saxlanılması, o cümlədən hər il əmək bazarına gələn 100 mindən çox yeni əmək resursunun məşğulluğun təmin olunması üçün ölkədə silsilə proqramları həyata keçirilir. Bu proqramlardan ikisini siz qeyd etdiniz. Mən ümumi istərdim ilk öncə məlumat verim 2019-cu ildə görülən işlər üzrə məşğulluq sahəsində. Sonra isə konkret 20-ci il planlarını da sizə bəlli edim. Deməli, 2019-cu ildə təkcə məşğulluq orqanları vasitəsilə 103 min insan münasib işlə təmin edilibdir. Yəni, 103 min insana iş yerləri üzrə göndərişlər təqdim edilib, onların işlə, onların məşğulluğunun təmin edilməsi istiqamətində işlər görülübdür. Digər tərəfdən, ictimai işlər, haqqı ödənilən ictimai işlər proqramı, bu da Cənab Prezidentin təşəbbüsü ilə bir neçə ildə ölkədə həyata keçirilən proqramı idi. Bu proqramın
demeli genişlendirilmesine karar verildi. Öten il 38 bin iş yeri dost iş merkezi vasıtasıyla yaradılmıştır ve 47 bin insanın müvekkəti məşğulluğu bu sahalarda təmin edilmiştir. Digər tərəfdən ictimai işlərə nəzarətin təmin edilməsi üçün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən müxtəlif monitoring qrupları yaradılmışdır və regionlarda bu iş yerlərinin tam ədalətli və şəffaf şəkildə bizim sosial cəhətdən həssas kateqoriyadan olan insanlarımız üçün iş yaradılması üçün tədbirlər görülmüşdür. Çoxsaylı pozuntular ləğv edilmişdir və həqiqətən də bir çox istiqamətlərə geniş irəliləyiş əldə edilmişdir. Monitoring və nəzarətin digər bir önəmli istiqaməti olaraq elektron portal yaradılmışdır. Bu elektron portalda hər rayon üzrə haqqı ödənilən ictimai işlərə cəlb edilən hər bir insan haqqında məlumat yerləşdirilmişdir və mətbuat nümayəndələri kimi sizlər də istənilən rayonu monitoring edə bilərsiniz və biz vətəndaşlarımıza da bir neçə dəfə açıqlama da etdik ki, hər kəs öz rayonunda haqqı ödənilən ictimai işlərə cəlb edilən insanlarla bağlı özü baxa bilər, maraqlana bilər, öyrənə bilər, hansısa negatif halları görürlərsə bizə məlumat təqdim edə bilərlər. Bizim araşdırmamız nəticəsində tapılan istənilən çatışmazlıq aradan qaldırılacaqdır. Necə ki 2019-cu ildə 9 minə yaxın deməli cəlb edilmiş şəxs müxtəlif səbəblərdən bu işlərdən kənarlaşdırılaraq yenə də 38 min iş yerinin tam şəkildə fəaliyyət göstərməsi təmin edilmişdir. Əlavə olaraq dövlət şirkətlərinə verilən tapşırıq əsasında 26 min şəxs də dövlət şirkətləri tərəfindən sosial təşəbbüs olaraq işə cəlb edilmişdir. Yəni təkcə dövlət xətti ilə 64 min insan ötən il ərzində bu işlərə cəlb edilmişdir. Digər bir proqram isə Cənab Prezidentin elan elədiyi digər bir sosial təşəbbüs özünü məşğulluq proqramı idi. Ötən ildə özünü məşğulluq proqramı genişləndirildi. 10.300-dən artıq deməli sosial cəhətdən həssas olan vətəndaşımız, yəni əlilliyi olan şəxslərimiz, məcburi köçkün ailələri, şəhid ailələri, gənclər, xanımlar bu proqrama cəlb edildilər. O proqramda müvafiq təlimləri keçdilər. Ötən il 8 min insana aktivlər təqdim edildi. Aktivlərin təqdim edilməsi yanvar-fevral aylarında da davam edir. Artıq 9 min insan təlim keçmiş 10.300 insanın 9.000-i bir aktivlərə təmin olunubdur və fevral ayı ərzində də 10.000 insanın hər biri bu aktivlərlə təmin olunacaqdır. Digər bir tərəfdən peşə hazırlığı proqramı genişləndirildi. Ötən il 3.000-dən çox deməli vətəndaşımıza peşə hazırlığına cəlb etdik, onlara yeni bilik və bacarıqları təqdim etdik. İşlikdən sığorta ödənişləri həyata keçirildi. Yeni sosial təşəbbüslər, sosial proqramlar istifadəyə verildi. Yekunda biz məşğulluq sahəsində ümumi elektronlaşmanı təmin edən məşğulluq alt sistemini də işə saldıq. Məşğulluq alt sistemində artıq bugün 235 min insanımızın qeydiyyatı mövcuddur ki, onların 80 mini işsiz şəxslərdir, 155 mini isə iş axtaran şəxslərdir. Yəni bugün işi olan, lakin daha yaxşı digər işçi müraciət edən şəxslərdir. Və eyni zamanda ora vakansiyaların toplanması təmin edildi. İl ərzində 40 mindən çox vakansiya bu proqrama, bu alt sistemə daxil edildi və onlar tutulduqca yeniləri daxil edildi. Bugünə olan vəziyyət təqribən 20 min vakansiya bugün də məşğulluq alt sistemində işsiz və iş axtaran vətəndaşlarımız üçün açıq elan edilmişdir. Bu proqramlar 2020-ci ildə daha da genişlənərək davam edəcəkdir. Bu il qarşıya qoyulmuş hədəf ondan ibarətdir ki, məşğulluq orqanları tərəfindən işə düzəltməni 30% artıraraq 130 min insana çatdıraq, peşə hazırlığını daha da genişləndirək, 40%-dən çox artıraq, özünü məşğulluq proqramını ən azı 11-12 min ailəni əhatə edəcək bir səviyyəyə qaldıraq. Dünya Bankı da artıq bu layihəyə qoşulmuşdur və Dünya Bankının dəstəyi ilə də ailələrin deməli özünü məşğulluq proqramına cəlb edilməsi maliyyələşdirilməyə başlayacaqdır. Cənab Prezidentin regionların sosial-iqtisadi inkişafı dövlət proqramının birinci ilin yekunlarına dair müşavirədə verdiyi tapşırıqlara uyğun olaraq artıq banklarımızda müzakirələr başlanmışdır. Özəl banklarımız da sosial tərəfdaşlıq çərçivəsində özünü məşğulluq proqramına
dəstək verəcəklər, daha çox ailənin cəlb edilməsi üçün öz dəstəklərini verəcəklər. Yəni, ümumilikdə bizim hədəfimiz ən azı 12 min ailənin bu il özünü məşğulluq proqramı ilə əhatə edilməsi, İctimai işlər proqramı çərçivəsində 64 min ailənin 64 min şəxsin əhatə edilməsi, işə düzəltmə çərçivəsində 130 min şəxsin əhatə edilməsi, peşə hazırlığı çərçivəsində 5 min şəxsin əhatə edilməsi, yəni ümumilikdə 200 minə qədər insana bu il məşğulluq orqanları tərəfindən hər tərəfli dəstək göstərilməsidir. Biz inanırıq ki, bu proqram icra edilə bilər və onun müsbət nəticələrini də işsiz və iş axtaran şəxslərimiz öz real həyatda, həyatlarında hiss edəcəklər. Buyurun. Bu ümumiyyətlə bu bütün istiqamətlər üzrə tətbiq edilən layihədir. Yəni biz konkret olaraq sahələri bölməmişik. Bugün dövlət deməli vəsaiti hesabına, yəni işlikdən sığorta fondunun vəsaiti hesabına maliyyələşdirilən bütün sahələr üzrə Dünya Bankı tərəfindən də maliyyələşmə təqdim olunacaqdır. Burada Dünya Bankının prosedurlarına dair mən məlumat təqdim etməliyəm ki, daha dolğun məlumat olsun. Artıq bütün müzakirələr yekunlaşdırılıbdır və danışıq protokolları tərəflər arasında imzalanıbdır. Dünya Bankının prosedurunu əsasən danışıq protokolu yekunlaşdırdıqdan sonra o Dünya Bankının müvafiq şurasında müzakirəyə çıxarılır və adətən bu 2 aya yaxın müddət çəkir. Ondan sonra onun müəyyən yenə prosedur tələblərini nəzərə aldıqda biz kredit sazişinin imzalanmasını may-iyun aylarına gözləyirik. Lakin Dünya Bankı özü də bu prosedurların uzun olduğunu nəzərə alaraq retroaktiv maliyyələşmə çərçivəsində işlərin daha öncədən başlamasına razılıq verdibdir. Biz artıq layihə icra qrupunu formalaşdırırıq. Fevral ayı ərzində layihə icra qrupu formalaşdıqdan sonra layihə işə başlayacaqdır. İlk mərhələdə bu maliyyələşmə dövlət vəsaiti hesabına aparılacaqdır. Kredit sazişi imzalandıqdan sonra isə retroaktiv qaydada həmin vəsait Dünya Bankı tərəfindən dövlətə geri qaytarılacaqdır. Çünki Dünya Bankı proseduruna əsasən bütün satın almalar yeni bir prosedurla həyata keçiriləcəkdir. Bütün hazırlıq tədbirləri yeni bir prosedur çərçivəsində həyata keçiriləcəkdir. Ona görə də biz ilk ildə Dünya Bankı layihəsi çərçivəsində 1000-2000 ailənin deməli mikro biznesinin maliyyələşməsini nəzərə tuturuq. Növbəti ildən isə ildə mütəmadi olaraq 5000 ailə olmaqla bu proqram davam edəcəkdir. Bəli. Hər il 5000 ailənin maliyyələşdirilməsi üçün orta hesabdan deməli nəzərə tutulur ki, 100 milyon manat vəsaitdir. 4 illik proqram çərçivəsində hər il 25 milyon manat məbləğində vəsait təqribə nəzərə tutulur. Buyur. Bilirsiniz, keçən il bu bəzi ekspertlər bununla bağlı açıqlama verən zamanı biz ətraflı geniş izahat verdik və biz təqdim etdik ki, bizim hesablamalarımız göstərir ki, ciddi inflyasiya üçün hər hansı bir təhlükə yoxdur. İdarə oluna bilən inflyasiya çərçivəsidir və aidiyyəti dövlət qurumları, o cümlədən Mərkəzi Bank tərəfindən inflyasiyanın sabit saxlanılması üçün, çox artırılmaması üçün müvafiq maliyyə alətlərindən istifadə edilməklə tədbirlər görülür və bizim proqnozlarımız da özünü doğrultdu. Hətta inflyasiya bizim proqnozlarımızdan da aşağı oldu. Ona görə də çox geniş sosial paketin həyata keçirilməsi vətəndaşlarımız üçün hər hansı bir bahalaşma riski də ciddi şəkildə yaratmadı. Yəni nəzərə alsaq ki, təkcə bugünkü indeksasiya 16.6% artımdır. Bugünkü indeksasiyanı da kənara qoysaq, ötən il orta əmək haqqı 15% artıbdır. Orta pensiya 15% artıbdır. Sosial müavinət və təqaüdlər orta hesabla 2 dəfə artıbdır. Lakin inflyasiya cəmi 2.6% olubdur. Yəni bu birbaşa göstəricidir ki, inflyasiya vətəndaşlarımızın gəlirləri inflyasiyadan 6 dəfə çox artıbdır. Bu ildə biz ciddi bir inflyasiya gözləntisi gözləmirik. Hökumət tərəfindən təsbit edilmiş bir çərçivə var və o çərçivəyə
daxilində inflyasiyanın saxlanması üçün həm Mərkəzi Bank tərəfindən tədbirlər görüləcəkdir, həm də adi dövlət qurumları tərəfindən. Bəli, əhalimizin gəlirlərinin artması istənilən halda müəyyən təsirlər göstərir, lakin düşünülmüş və proqnozlaşdırılan aletlerden istifadə etməklə onun yenə də hər hansı bir kritik həddə qədər imkan verilməyəcəkdir. Və ümumiyyətlə bir məsələni də qeyd edeyim ki, 4-5% qədər inflyasiya inkişaf etməkdə olan ölkənin iqtisadiyyatı üçün yararlı hesab edilir. Yəni bu həm biznes mühitinin inkişafına, özəl sektorun inkişafına, müxtəlif özəl sahibkarlığın inkişafı üçün çox müsbət bir tendensiya hesab olunur. Biz ötən il 2.6% çərçivəsində saxlaya bildik inflyasiyanı hökumət olaraq, dövlət olaraq və mən inanıram ki, bu ildə elan edilmiş çərçivədən kənara çıxmayacaq. Bununla bağlı ilk mərhələdə biz ötən il ilk addımlar atıldı və torpaq mülkiyyəti ilə bağlı olan çətinliklər aradan qaldırıldı. Bu imkan verdi ki, təqribən 5000-ə yaxın az təminatlı ailəmiz də ünvanlı sosial yardım proqramına daxil olsunlar. Belə ki, bir çox ailələrin mülkiyyətində torpaq payları olsa da onları ya tam rəsmiləşdirməmişdilər, ya onlardan istifadə etmirdilər. Bununla bağlı olaraq onların çətinlikləri yaranırdı, ünvanlı sosial yardım üçün müraciət edə bilmirdilər. Biz bu imkanı ötən il onlar üçün yaratdıq və bu da imkan verdi, dediyim kimi 5000 ailə, yəni orta hesabla 20000-dən çox şəxs məhz bu ümumiləşmə çərçivəsində daxil ola bildilər bu yardım proqramına. Bu il isə artıq ilk ümumiləşmə aparılıbdır. Ehtiyac meyarı 143 manatdan 160 manata qaldırılıbdır. Yəni bu deməkdir ki, bir ailə üçün ortalama götürdükdə 17 manatlıq artım, bir ailə üçün 72-75 manat məbləğində bir yeni imkan yaradır. Yəni ehtiyac meyarının artırılması həm əlavə ailələr üçün ünvanlı sosial yardım mexanizminə daxil olmağa imkan yaradır. Eyni zamanda bu yardımı alan ailələrin daha yüksək məbləğdə yardım almasına imkan yaradır. Ünvanlı sosial yardım proqramından bəhrələnmək üçün ailənin gəlirləri hər bir ailə üzvünə münasibətdə 160 manatdan yüksək olmalıdır. Yəni 4 nəfərlik ailənin gəlirləri 160 manatdan vuranda 4-ü 160-a 640 manatdan aşağı olduğu təqdirdə və onların xərcləmələri müəyyən edilmiş kriteriyalardan aşağı olduğu təqdirdə onlar ünvanlı yardıma müraciət edə bilirlər. Və bunun 640 manatda kifayət qədər bir rəqəmdir ki, o ailə üçün dəstək mexanizmləri işə salınsın. Əlavə nə işlər görüləcəkdir? Biz ünvanlı yardımla bağlı onun daha da sadələşdirilməsi, daha da asanlaşdırılması üçün də silsilə tədbirləri hazırlayırıq. O tədbirlərdən bəziləri Nazirlər Kabinetinin normativ hüquqi aktları ilə təsdiq olunacaqdır. Yəni daha sürətli olacaqdır, daha tez olacaqdır. Bəziləri isə yeni Milli Məclisimiz fəaliyyətə başladıqdan sonra ünvanlı sosial yardımla bağlı qanunlara dəyişikliklər edildikdən sonra istifadəyə veriləcəkdir. Üçüncü qrup tədbirlər isə inzibati tədbirlər olacaq ki, həm müraciət formasının sadələşdirilməsi üzərində iş aparılır. Çünki bəzən bizim az təminatlı ailələrimiz elektron müraciət formasını doldurmaqda çətinlik çəkirlər. Ona görə də biz həm o deməli müvafiq müraciət formasının sadələşdirilməsi üzərində iş aparırıq. Dövlət Sosial Müdafiə Fondunun yerli bölmələrində, regional bölmələrində yardım masalarının yaradılması, orada vətəndaşlarımıza müraciət imkanlarının tanınmasından bağlı iş aparırıq. Eyni zamanda deməli müraciət edən vətəndaşlarımızın maddi məişət şəraitinin yoxlanılması üzrə qaydalarımızda daha da sərtləşdirərək təkmilləşdirəcək audio-video monitoring imkanlarından istifadə edəcək ki, bizim əməkdaşlarımızın vətəndaşlarla təması məhz maddi məişət şəraitinin yoxlanılması zamanı baş verir. Orada da maksimum biz elektron imkanlardan istifadə edərək hər hansı bir negativ, qeyri-şəffaf belə deyək, sövdələşmələrin qarşısını almağa çalışacağıq. Paralel olaraq mən qeyd edim ki, artıq təyin olunmuş ünvanlı yardımlar üzərindən də monitorinqlər davam edir. Ötən il 3000-dən çox
əsasız təyinat müəyyən edildi tərəfimizdən, onlarla bağlı sərt tədbirlər görüldü, ləğv edildi və buna şərait yaradan şəxslər haqqında müvafiq tədbirlərin görülməsi üçün hüquq mühafizə orqanlarına müraciətlər də göndərildi. Çox təəssüf ki, bu sahədə müəyyən bir vasitəçi insanlar meydana çıxıbdı. Onlar saxta deməyim, amma virtual belə deyək, şirkətlər yaradaraq insanları ora işə götürmüş kimi göstərir, onların adından ünvanlı yardım üçün müraciətlər edirlər və bir neçə belə sahibkar və şirkətlər tərəfimizdən müəyyən edildi. Elə fərdi sahibkarlar oldu ki, bir fərdi sahibkarın 170 işçi qeydiyyatə alıbdı özü üçün, 170-i də ünvanlı yardım üçün müraciət edibdi və müraciətdən 10 gün sonra, 15 gün sonra əmək müqavilələri hamısı ləğv edilibdi. Bu kimi hallar da tərəfimizdən müəyyən edilərək mütəmadi tədbirlər görülür. Bu araşdırmaların növbəti mərhələsi də birinci rübün sonunda olacaqdır və orada yenə də əsasız təyinatlar ləğv ediləcəkdir. Bütün toplanan materiallar yenə adiyyatı üzrə hüquq mühafizə orqanlarına təqdim ediləcəkdir. O cümlədən öz işçilərimizlə bağlı olaraq mən qeyd edeyim ki, ötən il əsasız ünvanlı yardım, əsasız pensiya, əsasız müavinət təyinatına, saxta təyinatlara rəvac vermiş əməkdaşlarımızla bağlı 31 halda hüquq mühafizə orqanlarına tərəfimizdən müraciət göndərilmişdi. Daxili nəzarət tədbirləri əsasında 25 milyon manat məbləğində vurulmuş ziyanın bərpa edilməsi haqqında məsələlər qaldırılmışdı və bu vəsaitlər dövlət büdcəsinə geri qaytarılmışdı. Dediyim kimi 31 halda əməkdaşlarımızın hüquq pozuntularla bağlı tərəfimizdən Respublika Prokurorluğuna müraciət edilib və onlara dair müvafiq cinayət işləri də başlanmışdır. Baxın, ötən il ərzində pensiya sistemində aparılan təkmilləşdirmələr, elektronlaşmalar nəticəsində mən bildirim ki, 11 minə yaxın vəfat etmiş şəxs sistemdən kənarlaşdırılıbdır. 3700-dən artıq əsassız əlillik üzərindən pensiya alan şəxslər sistemdən kənarlaşdırılıbdır, əlilliyi ləğv edilibdir. Dediyim kimi, 3000-dən artıq ünvanlı yardım təyinatı ləğv edilib, bu ödənişlər dayandırılıbdır. Ümumilikdə mən sizə ümumi rəqəmi deyim, yekun olaraq nəticələri qiymətləndirə biləsiniz. 2018-ci ilin göstəriciləri 2017-ci illə müqayisədə 250 milyon manat əlavə toplan vəsait toplandı Dövlət Sosial Müdafiə Fonduna, 200 milyon manat isə daha az xərcləndi. Yəni 450 milyon manatlıq bir balans müəyyən edilmişdir. Bu il aparılan həm elektronlaşma, həm təkmilləşmə işləri nəticəsində ümumilikdə 320 milyon manat vəsait dövlət büdcəsinə geri qaytarıldı və bu da Azərbaycanın müstəqillik tarixində ilk dəfədir ki, pensiya fondu dövlət büdcəsindən nəzarət olunan ödənilən vəsaitin bir hissəsini geri qaytarır və 320 milyon manat vəsait geri qaytarıldı dövlət büdcəsinə, 190 milyon manat vəsait isə ehtiyat olaraq Dövlət Sosial Müdafiə Fondunun bu ilki artıq müzakirə etməyə başladığımız islahatlarına yönəldildi. Yəni ümumilikdə 19-cu ildə 18-ci ilə nisbətdə 510 milyon manat proqnozlardan üstə 18-ci ilə nisbətdə yox, müəyyən etdiyimiz proqnozlara nisbətən 510 milyon manat daha deməli çox vəsait əldə etmişik. Yəni burada həm təqribən bunun 150 milyon manatı yığımlardan gələn artımlar idi. 190 milyon manatı qeyd etdiyim təmizləmə işləri əsassız təyinatların ləğvi nəticəsində əldə edilən qənaətlərdir. Digər vəsaitlər isə yenə də bu sahədə aparılan təkmilləşmələr, elektron təyinatların aparılması nəticəsində əldə edilən vəsaitlərdir. Bununla bağlı olaraq müvafiq interfeys tam yekunlaşdırılıbdır və onun müxtəlif dövlət qurumları da inteqrasiyası aparılır. Artıq onun test rejimində də istifadəsini tam yoxlamışıq. Müvafiq bir neçə qanunvericilik aktı var ki, onların yekun olaraq təsdiqi gözləyirik. Hal-hazırda DOST mərkəzləri tərəfindən müraciətlərin kağız üzərində, təcili müraciətlərin kağız üzərində qəbulu aparılır. Yəni, vətəndaşlarımız müraciətlərin zamanı onları geri qaytarmırıq.
yaxın günlərdə gözləntimiz odur ki, normativ hüquqi aktlar tam yekun şəkildə qəbul edildikdən sonra artıq interfeys tam istifadəyə veriləcəkdir. Amma bu onun ilk mərhələsidir. Yəni bu sənədlərin qəbuluna dair elektron proqramımızın istifadəsidir. Onun müxtəlif dövlət orqanlarının bazalarla inteqrasiyası davam edəcəkdir və eyni zamanda adi dövlət orqanlarında da elektron bazaların yaradılması ilə də bağlı işlər davam edəcəkdir. Yəni mərhələlərlə ilin sonuna qədər bu övladlığa götürməklə bağlı elektron sistem tam şəkildə işə düşəcəkdir. Siz sağ olun, ümidvaram ki, suallarınızı cavablandıra bildim və sizdən də xahişim cəmiyyətə bu mesajların ətraflı şəkildə çatdırılmasıdır. Və hər hansı bir sualınız yaranırsa, çünki sahə spesifikdir, mən bəzən görürəm ki, müxtəlif çıxışlardan verilən məlumat zamanı terminologiya səhv salınır və yanlış informasiya gedir. Ona görə də hansısa sualınız da yaranırsa, bizim mətbuat katibimizlə əlaqə saxlayaraq o sualları dəqiqləşdirə bilərsiniz. Ən sadə bir misalı deyim. Təqaüd heç də pensiya deyil. Bəzən təqaüd adlandırırlar pensiyalar, amma təqaüdlər cənab prezidentin təqaüdləridir, tamamilə başqa bir kateqoriyadır. Və ya oxşar məsələlərdə yanlışlıq olmaması üçün dəqiqləşdirmələr apara bilərsiniz. Sağ olun, çox sağ olun. Sağ olun.